Bütün zamanlarda xalqların, toplum və dövlətlərin taleyində ordu və silahlı qüvvələrin müstəsna, əvəz edilməz rol olub. Çünki onlar ilk növbədə insanların təhlükəsizliyini, sonra ərazi hüdudlarının toxunulmazlığını təmin edirlər. Bir gün də bu qayda öz qüvvəsindədir və xüsusilə də biz görürük ki, gündən-günə təhdidlərin, risk və təhlükələrin sayı artır. Və təbii ki, Azərbaycan ordusu da bu istiqamətdə üzərinə düşən lazımi tədbirləri görür ki, həmişə günün tələbləri səviyyəsində olsun. Salam, hörmətli tamaşaçılar. Mən və Azərtaş Dövlət İnformasiya Agentliyindən olan mənim həmkarım Abbasəli Yadigarovla biz Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənovdan xahiş etmişik ki, bizim suallarımıza cavab versin və ilk növbədə Azərbaycan Respublikasının Müdafiə Nazirinə öz təşəkkürümüzü bildiririk ki, bu məsələ ilə bağlı bizə vaxt ayırıb və təbii ki, bu proseslər hamısı tək bizi deyil, eləcə də böyük tamaşaçı auditoriyası xalqımızın hamısını maraqlandırır. Cənab Nazir, icazə verin söhbətinizin əvvəlində sizi Milli Ordumuzun yaradılmasının 106-cı il dönümü ilə bağlı həm təbrik edək, o cümlədən bizim şəxsi heyətin hamısını təbrik edək, çünki bu həqiqətən də əlamətdar bir hadisədir bizim dövlətimizin tarixində. Və digər tərəfdən biz bilirik ki, nə dərəcədə dövlət rəhbəri Prezident İlham Əliyev ordumuzun inkişafına, onun günün tələblərinə cavab verməsinə böyük diqqət ayırır. Və əlbəttə ki, bu xüsusda çox böyük islahatlar proqramı həyata keçirilir. Və mənə elə gəlir ki, söhbətimizin əvvəlində biz 20-ci ildə əldə etdiyimiz böyük zəfərə nəzər salsaq, 23-cü ildə antiterror tədbirlərinə nəzər salsaq, görərik ki, həqiqətən də Azərbaycanın milli ordusu günləri dünyada tanınan güc mərkəzidir. Və istərdim, bax, bu məsələyə münasibət bildirərək siz həm də ordumuzun döyüş qabiliyyətindən, sonra texniki təchizatdan və digər mühüm görünən məsələlər haqqında öz fikirlərinizlə bölüşəsiniz. Buyurun. Çox sağ olun. Mən də sizi Azərbaycan Silahlı Qüvvələri Günü ilə təbrik edirəm. İlk növbədə mən istəyərdim ki, qeyd edəyəm ki, bu il Azərbaycan ordusu qalib ordu kimi bayramını qeyd edir. Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə Azərbaycan Silahlı Qüvvələri 44 gün ərzində Azərbaycan ərazi bütövlüyünü bərpa etdi. Və bilirsiniz ki, həmən əməliyyatlar vaxtı böyük sücaət göstərdi Azərbaycan əskəri və ondan sonra da 23-cü ildə də antiterror əməliyyatı keçirərək Azərbaycan ordusu yüksək peşəkarlılıq göstərdi. Ona görə də fürsətdən istifadə edərək mən Azərbaycan xalqını təbrik eləmək istəyirəm, şəhid ailələrini təbrik eləmək istəyirəm, veteranlarımızı təbrik eləmək istəyirəm, qazilərimizi təbrik eləmək istəyirəm, Müzəffər Ali Başkomandan başda olmaqla silahlı qüvvələrin bütün şəxsiyyətini təbrik eləmək istəyirəm. Əskərləri, matrosları, gizirləri, miçmanları, zabitləri, ali zabitləri təbrik eləmək istəyirəm. Onlara can sağlığı xidmətlərində Azərbaycan naminə uğurlar arzulayıram. Əlbəttə, bu döyüş hazırlığının həmişə yüksək səviyyədə olması, həm də millətə, xalqa, dövlətin hər bir nümayəndəsinə əminlik verir. Çünki insanlar tək bugünün qayğılarına yaşamırlar, onlar həm də gələcəyə baxırlar və istəyirlər ki, onların baxışları həmişə nikbin olsun. Və bu baxımdan ölkəmizin müdafiə qabiliyyəti, döyüş qabiliyyətimiz ümumiyyətlə və təhdidlərə duruş gətirə bilməyimiz çox vacib bir əhəmiyyət kəsb edir. Və mənə elə gəlir ki, həqiqətən də bu təsadüfi deyil ki, Azərbaycan ordusunun siz bayaqları qeyd etdiyiniz şücaəti barəsində indi ən mütərəqqi belə deyək sayılan hərbi məktəblər Amerikada, Avropada, digər ölkələrdə onlar həm də Azərbaycan ənənəsini və Azərbaycan təcrübəsini öyrənirlər. Bax, bu məsələnin məğzində duran əsas göstərici, əsas faktor hansıdır? Siz tamamilə düz qeyd etdiniz ki, Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə Azərbaycan ordusu vətən müharibəsi zamanı çox yüksək peşəkarlıq nümayiş etdi. Və ordunun apardığı əməliyyatlar ümumiyyətlə dünyada hərbi elmə bir yenilik gətirdi. Və mən müxtəlif dövlətlərdə olanda, görüşəndə, danışanda görürəm ki, böyük maraq var. Hətta bizim öyrənmək üçün təcrübəmizi çoxlu müraciətlər var. Və biz kimlə müttəfiq dövlətlərlə təbii ki, təcrübəmizlə bölüşürük və bu istiqamətdə işlər indiyə kimi davam edir. Buna yanaşı mən xüsusi qeyd etmək istəyirəm. Mən bunu keçən görüşlərdə də qeyd edirdim ki, Möhtərəm Cənab Prezident Azərbaycan ordusunda islahatları başlayanda qarşıda konkret vəzifələr qurmuşdu. Müasir, peşəkar ordu qurulsun, ordu ən müasir silah texnikə təchiz olunsun
və ordu çətin şəraitdə, müxtəlif şəraitlərdə döyüş aparmağı qadir olsun. Və biz buna nail olduq və indiyə kimi mən qeyd etmək istəyirəm ki, bizim təcrübəmizi öyrənirlər və biz özümüz də təhlil edirik bizim əməliyyatları. Və təhlil göstərir ki, bizim islahatların əsas istiqamətləri düzgün seçilmişdir. Və biz onun bəhrəsini gördük. Bununla da yanaşı mən qeyd etmək istəyirəm ki, günü gündən bilirsiniz ki, hərbi elm inkişaf edir. Biz bunu dərindən öyrənirik. Biz öz müharibə vaxtı əldə etmiş təcrübəni də öyrənirik, nöqsanları da öyrənirik. İstifadə elədiyimiz silahları da öyrəndik, onları tətbiqini hansı bizə daha çox fayda gətirdi. Hansılar ki, döyüşlərdə özünü çox da yaxşı göstərmədi, təbii ki, biz onları, orada da biz nəticələr çıxartdıq və onları dəyişdik. Və bütün bu təhlillər göstərdi ki, nəticələr islahatların göstərdi ki, biz artıq antiterror əməliyyatında bütün o, necə deyirlər, müharibədəki təcrübəni istifadə edən qısa bir müddətdə düşmən darmadağın oldu. Və bu antiterror əməliyyatı bir unikal əməliyyat kimi dünyada buna baxırlar, maraqlanırlar və çox sevindirici haldır ki, bugün Azərbaycan ordusunun əməliyyatları bütün dünyada dərindən öyrənilir. Sənəm Nazir ilə antiterror tədbirlərindən əməliyyatını, antiterror əməliyyatlarından danışmışkən, elə söz düşmüşsən, bunu da deyim. Yəni, bu əməliyyatlar ətrafında müxtəlif versiyalar səsləndirilir. Yəni, bu əməliyyatların həm keçirilməsi, həm planlaşdırılması, daha doğrusu keçirilməsi və bunun kimləri, hədəflər, yəni, bu əməliyyatların hədəfi nə idi? Təbii ki, hədəf bəlli idi, Azərbaycanın ərazi bütövlüyü, suverenliyi, tam bərpası. Amma bunu müxtəlif dairələr müxtəlif cür belə deyək, yozurlar. Yəni, bununla bağlı sizin fikirlərinizi öyrənmək maraqlı olardı. Yaxşı sualdır. Mən də eşidirəm, müxtəlif versiyaları səsləndirirlər. İlk növbədə mən demək istəyirəm ki, biz deyirik, kimə qarşı idi bu əməliyyat? Xatırlayırsınızsa, möhtərəm cənab prezident çıxışlarında bir neçə dəfə qeyd eləmişdi ki, vətən müharibəsi zamanı Azərbaycanın uğurlu əməliyyatlarından da biri idi ki, Ağdam istiqamətində Ermənistan silahlı qüvvələrinin böyük bir birləşməsi, bizim hesabatla təxminən 15-18 min sayında şəxsiyyət mühasirəyə düşmüşdü. Və biz bu əməliyyatı yekunlaşdırmaq üçün həmən o mühasirəyə düşmən hərbi birləşmələr ətrafına toplarımızı, raket sistemlərini yığmışdıq və artıq onların belə deyək, zərərsizləşdirilməsi üçün tədbirlərə başlayırdıq. Və Ermənistanın kapitulyasiya aqtına tez qol çəkməsindən səbəbindən də biri bu idi. Möhtərəm cənab prezident insanpərvərlik göstərdi və imkan verdi ki, bu mühasirəyə düşənlərin belə deyək, məhv olmasın. Mən istəmirdim bu sözdən istifadə eləyəm. Ona görə də bax, bu kontingent hansı ki mühasirəyə düşmüşdü, onlar üç tərəfli sazişdə dərhal tərk eləməliydi Azərbaycanın ərazisini. Ancaq onlar onu eləmədilər. Əksinə təxribatlara əl atdılar, başladılar mövqeylərini gücləndirməyə. Bilirsiniz ki, möhtərəm cənab prezident çıxışlarında qeyd edirdi ki, antiterror əməliyyatının keçirilməsi üçün hansı səbəblər var idi? Bilirsiniz ki, bunlar təxribatlar törədirdilər, qanunsuz seçkilər keçirdilər, Ermənistan rəsmi bunları təbrik elədi. Yaxşı, bunların hamısı zəmin yaratdı ki, antiterror əməliyyatı keçirilsin. Bu, birincisi bir sual verdi ki, kimə qarşı biz bu antiterror əməliyyatını keçirdirdik. İkincisi, xüsusilə getmək istəyirəm ki, çox düzgün vaxtını, möhtərəm cənab prezident daim edir ki, mən yaxşı bilirəm vaxtını, ha bax nəyə keçirtmək lazımdır. Və burada da çox düzgün vaxt seçilmişdir. Təbii ki, strateji qərarı qəbul edir möhtərəm cənab prezident. Bir neçə məsələlər xüsusilə diqqət yetirdi. İlk növbədə orduya aid, təbii ki, mənə tapşırıq verirdi ki, heç bir mülki şəxsə, heç bir mülki obyektə zərbə endirilməsin. Ordu heç bir yaşayış məntəqəsinə daxil olmur. Ordu ancaq və ancaq hərbi birləşmələrə qarşı fəaliyyət göstərir. Digər qurumlar rəhbərlərinə, Daxili İşlər Nazirliyinə, xüsusi xidmət orqanlarına, sərhəd qoşunlarına tapşırıqlar verilmişdi. Məsəl üçün, Daxili İşlər Nazirliyi mülki şəxslərlə silahlanmış cinayətkarlara qarşı tədbirlər görürdü. Yəni, hər bir quruma tapşırıqlar vermişdi. Və qabağa gedərək deyim ki, onların hamısını sonra göstərdi ki, düzgün qərar idi.
beynəlxalq qurumlar gəldilər, gördülər bunun hamısını. Bununla yanaşı, mən deyim ki, hörmətli birinci vice-prezident də humanitar məsələlərə çox ciddi fikir verməyə tapşırmışdı və nəzarətdə saxlayırdı. Yəni, tapşırıqlar verildi cənab prezident tərəfindən. Vaxt verildi, əməliyyat hazırlansın. Əməliyyat hazırlandan sonra cənab prezident diqqətlə hər birimizi dinlədi. Misal üçün, müdafiə naziri olaraq mən təqdim elədim götürək kütləvi zərbə planını. Bir-bir hədəflərə baxdı ki, orada mülki hədəflər olmasın. Yəni ki, biz bunu təqdim elədik və baxaraq təsdiq elədik və digər məsələləri vaxtınızı çox almaq istəmirəm. Bununla yanaşı, siz bilməlisiniz, antiterror əməliyyatından əvvəl, yəni kütləvi zərbədən əvvəl Qarabağ iqtisadi zonasında yaşayan ermənilərə xəbər verilmişdi. Bir saat qabaq xəbər verilmişdi ki, hərbi obyektlərdən uzaq durun. Görün, nə qədər Azərbaycan öz humanizmini nümayiş edir. Hərbi obyektlərdən uzaq olun, bunlar bilirdilər. Bu da onu göstərdi ki, Azərbaycan antiterror əməliyyatı keçirdəndə ancaq və ancaq erməni silahlı qüvvələrə qarşı idi. Bilirsiniz ki, bu yaxınlarda özləri də təsdiq elədi ki, Qarabağ iqtisadi zonasında yerləşən hərbi birləşmələr erməni silahlı qüvvələrin tabiçində olan qurumlar idi. Mən bir məsələyə də toxunmaq istəyirəm. Bu əməliyyatdan sonra küllü miqdarda silah, sursat, texnika əldə etdi, qənimət götürdü, trofey. Burada mən qeyd eləmək istəyirəm ki, 100 mindən çox atıcı silah qənimət götürdü. Bu nə deməkdir? Bu o deməkdir ki, burada onlar səfərbərlik ehtiyatları yaratmışdılar. Bunların planına uyğun, əgər burada müharibə başlayacaqdı, onlar Ermənistana səfərbərlik ehtiyatlarını bura gətirəcək, şəxsiyyətini gətirəcəkdi və buradakı səfərbərlik ehtiyatlarını istifadə edəcəkdi. Yəni, bunların hamısını biz artıq bildik, tədbirlərimizi gördük. Bununla yanaşı, mən demək istəyirəm ki, antiterror əməliyyatı ilə əlaqədar o qədər yüksək səviyyədə təşkil olunmuşdur. Xüsusilə də planlaşması, şəxsiyyətin qarşılıqlı əlaqəsi planlaşdırılmışdır və həyata keçirilmişdir. Bütün qurumlar, qoşun növləri o qədər düzgün vəzifələrini dərk etmişdilər və peşəkarlıqla icra etmişdilər ki, indi hər yerdə deyilir ki, bir gün mən sizə indi deyəcəm, neçə saata Ermənistan silahlı qüvvələri Qarabağ iqtisadi zonasında darmadağın olmuşdur. Möhtərəm cənab prezidentin tapşırığı ilə bütün bu əməliyyatlar da təhlil olmuşdur. Ona görə də mən indi antiterror əməliyyatından danışaraq qeyd edəcəm ki, nə qədər peşəkarlıq nümayiş etdi Azərbaycan ordusu, hətta dünyanın aparıcı dövlətlərin hərbi qulluqçuları maraqlanırlar və fikirlərini bildirirlər. Təbii ki, bu sevindirici aldı ki, biz fəxr edirik bizim əskərlə, bizim zabitlərlə və açıqlı deyək ki, bizim Ali Baş Komandanın möhkəm iradəsi nəticəsində biz bu qələbəni əldə etdik. Cənab Nazir, sizin dediklərindən bir daha bəlli olur ki, yəni Ermənistanın rəhbərliyi, o cümlədən də Qarabağda yerləşdirilmiş o qeyri-qanuni silahlı dəstələr, onlar həm də mülki əhalini bir növ yeni bir orduya çevirmək istəyirlər. Siz buyurdunuz ki, minlərlə atıcı silahlar var idi. Və bu onu göstərir ki, yəni antiterror tədbirləri artıq qaçılmaz idi. Çünki həm də olaraq təxribatlara böyük meydan verirlər. Belə oldu mu? Bəli, mən qeyd elədim, antiterror əməliyyatının başlanması üçün bütün artıq şərait yaranmışdı. Bunlar bütün təxribatlara əl atırdılar, bilirsiniz ki, ərazini minalayırdılar. Hətta biz minaları beynəlxalq qurumlara təqdim elədik, hansılar ki, müharibədən sonra, yəni ki, istehsal olmuşdu 21-ci, 22-ci ilin. Biz bu antiterror əməliyyatından da sonra 22-ci, 23-cü ilin sursatlarını da təqdim elədik. Yəni, bununla yanaşı, mən bir dəfə də qeyd eləmək istəyirəm ki, Azərbaycanın Qarabağ iqtisadi zonasında yerləşən bunlar Ermənistan silahlı qüvvələrin nizami ordusuydu. Bununla yanaşı, təbii ki, bunlar yerli əhalidən də istifadə edirdilər. Biz bilirik ki, mətbuatdan da bilirik, onlar da özləri də gizlətmirlər. Mən qısaca olaraq antiterror əməliyyatı haqqında demək istəyirəm ki, antiterror əməliyyatı o qədər yüksək səviyyədə təşkil olunmuşdu ki, indi biz deyirik ki, bir gün ərzində, əslində bir gün də deyildi, biz saat 1-də başladıq,
planlı şəkildə hissə və birləşmələri o qədər sürətlə hərəkət edirdilər. Dərhal Ermənistanın birləşmələrin bütün təminat yollarını bağladıq. Kütləvi zərbə bütün onların hava hücumundan müdafiə sistemini sıradan çıxartdı. Bütün idarəçilik sistemini sıradan çıxartdı. Hərbi hissələrin manevr qabiliyyətini tam bağladı, qarşısına aldı. Və saat 1-də başladıq, saat 10-da Rusiya Süleyman Ramlı qüvvələrinin rəhbərliyin mənə müraciət elədi ki, Ermənistanın Azərbaycan arasında yerləşən silahlı birləşmələr təslim olmasıdır. Ancaq biz bilirdik ki, bunlar vaxt tutmaq istəyirlər manevr üçün. Ona görə biz görürdük, düzdür, 99% artıq onların birləşmələri 9 saatdan sonra mühasirəyə düşmüşdü. Biz bunu görürdük. Ancaq bəzi qurumlar var idi. Ona görə də biz etiraz elədik, dedik ki, əməliyyat davam edir və əməliyyat davam edərək tam şəkildə bunların hamısını zərərsizləşdirdik və mühasirəyə götürdük. Səhət saat 9 idi, artıq biz bizə Müdafiə Nazirinin üzərinə düşən vəzifələrini yerinə yetirmişdik. Təkrar müraciət olanda təbii ki, biz dedik ki, müraciət edəsinlər siyasi rəhbərliyə, qərar qəbul olunur. Onlar müraciət elədilər, bütün Azərbaycanın şərtlərini qəbul edədilər. Mən məruzəmi Ali Baş Komandan elədim və saat 10-da artıq biz öz üzərimizə düşən deyirəm, vəzifəni yerinə yetirmişdik. 11 üçün komanda aldım ki, başlayın hazırlığa, saat 12-dən atəşkəs elan olunacaq. Yəni, möhtərəm cənab prezidentin rəhbərliyi ilə qısa bir müddətdə çox profesional, peşəkar Azərbaycan silahlı qüvvələri, Azərbaycan ordusu, Daxili İşlər Naziri, xüsusi xidmət orqanları, sərhəd qoşunları hamısı birgə necə deyil, qarşılıqlı əlaqədə bu əməliyyatı həyata keçirdi. Mən demək istəyirəm ki, biz əməliyyatı sonra dərindən təhlil edirik. Misal üçün, cənab prezident tapşırdı ki, hər mərhələsini təhlil edin. Necə biz müharibə vaxtı təhlil edirdik, nəticə çıxardırdıq və bu nöqsanları aradan qaldırırdıq. İndi də təhlil edirdik. Misal üçün, kütləvi atəş zərbəsi hara yendirirdik. İndi torpaqlar azaddır. Bir-bir həmən yerlər gəzildi. Və mən sizə deyim ki, çox yüksək dəqiqliyi ilə 99%, 99-dan da çox zərbələr hamısı nöqtəsində kimi dəqiq vurulmuşdu. Yəni, biz gördük ki, artıq əgər vətən müharibəsi vaxtı biz deyirdik ki, dəqiq vurmuşuq 80 neçə faiz, ancaq burada əməliyyatda biz 99%-a biz öz kütləvi zərbəmizin dəqiqliyini hesab edirik ki, nail olduq. Və digər məsələləri. Ona görə ki, indi daha asandır, ərazilər azaddır, gedirsən, baxırsan, manevr və digər məsələlər düzgün planlaşdırılmışdır, düzgün həyata keçirilmişdir, vaxtında həyata keçirilmişdir. Yəni, bunlar hamısı bizə bir təbədə imkan verir ki, deyək ki, əməliyyat yüksək səviyyədə təşkil olmuşdur və Azərbaycan ordusu yüksək peşəkarlığını əməliyyat vaxtı nümayiş etdirir. Bəli, və bəlli olduğu kimi heç bir mülki obyekt hardasa dağıdılmadı, sonra mülki vətəndaşlar heç bir zərər çəkmədilər və bu bir daha hərb tarixində düşən vacib bir məqamdır ki, onun da arxasında Azərbaycan ordusunun məharəti durur. Mən sizə bir məsələni deyim. O əməliyyat vaxtı bir neçə də əməliyyat gedirdi. Misal üçün, biz nəticə çıxartdıq ki, ermənilər hər dəfə ərazini tərk eləyəndə, yaxud da belə əməliyyatlar olanda bizim təbii sərvətləri məhv edirlər. Yandırırlar, özlərini aparırlar, talayırlar, partladırlar. Ona görə də İqtisadi Nazirliyin müraciəti ilə siyahı var idi. Harada ki, böyük məsələlər, hansı ki bizim təbii sərvətlər üzərində qurulubdu, onları xilas etmək üçün, misal üçün götürək, hərbi polisdən qruplar yaradılmışdı. Və onlar əməliyyat vaxtı dərhal hərəkət edərək həmən məsələləri mühafizəyə götürmüşdü və onları, belə deyək, bizim qoruyub saxladılar, xilas etdilər. Və bu milyardlarla dollar hesabındadır bunlar. Yəni, bir neçə belə məsələlər olmuşdu, hansılar ki, belə deyək, bir tərəfə göstərir ki, qarşılıqla əlaqədə yüksək peşəkarlıqla bu vəzifələr yerinə yetirilmişdi. Bəli. Cənab Nazir, biz söhbətimizdən əvvəlində siz islahatlar barədə bəhs etdiniz və bu islahatların tərkib hissəsindən biri də yeni kadrların yüksək səviyyədə hazırlanmasıdır və çünki ordu birləşmələri onlarla komplektləşdirilir və bu da çox vacib bir amildir, çünki gələcək bizim uğurları şərtləndirən bir məqamdır. Bu baxımdan da cənab prezidentin çox məşhur bir kəlamı var. O deyir ki, nə dərəcədə ordu güclü olsa, texnikada təchiz olunsa da, texnologiyaları mənimsəyə bilsə də, amma qələbəni əldə edən əlində silah olan əsgərlə zabitdir.
Və mənə elə gəlir ki, bizim həqiqətən də bu islahatlarımızın nəticəsində ordumuzun o fərdi göstəriciləri, sonra şəxsi heyətin bacarıqları da çox yüksək və müasir tələblər səviyyəsindədir. Necə düşünürsünüz? Yaxşı sualdır. Mən bu suala biraz geniş cavab vermək istəyirəm. Mən bunu həməşə deyirəm. Yeni müasir silah almaq işin 10%-dir. Burada şərtlər var. Bu silahı saxlamaq şərtləri. Misal üçün. İndi müasir silahlar elədir ki, onları elə şəraitdə saxlamaq lazımdır ki, ki o texniki baxımdan tam döyüşə hazır vəziyyətdə olsun. İşlək vəziyyətdə olsun. İşlək vəziyyətdə, döyüşə hazır vəziyyətdə olsun. Təsəvvür eləyin ki, elə raket sistemləri var ki, gündəlik onların üzərindən 15 əməliyyat keçirdirlər ki, o daimi döyüş vəziyyətində hazır olsun, saxlama olsun. Bilirsiniz, bizim biz gördük ki, 44 günlük vətən müharibəsində düşmanın bu məsələdə problemləri var idi. Atırdılar, hara gedirdi bilirdi. Yəni ki, və digər problemləri vardı, silahla, sursat. Yəni, saxlamaq məsələsi. Daimi bunları bərpa eləmək məsələsi. Və ən vacib məsələ bunlardan istifadə edən insandır. Cənab Prezident düzdür. Bax, bunların hazırlanması işin 50%-dir. Bu, indiki əqtisadladığımın hamısı 1,50%-dir. Hamısı bir yerdə 100%, 50%-i də şəxsiyyətin hazırlanması. Burada təbii ki, biz gərə xüsusi qeyd eləyək ki, möhtərəm Cənab Prezident buna xüsusi diqqət yetirir. Bilirsiniz ki, Cənab Prezidentin tapşırığı ilə biz qardaş Türkiyə Silahlı Qüvvələri ilə çox sıx əməkdaşlıq eləyirik. Türkiyə NATO-nun aparıcı ordularından biridir, Türkiyə Silahlı Qüvvələri. Və biz onların təcrübəsindən bərhələnirik və tədbiq eləyirik. Xüsusilə də Milli Müdafiə Universitetinin yaradılması Cənab Prezidentin sərəncamı var idi. Və indi də bax, bu Milli Müdafiə Universitetinin tərkibində yeni hərbi kollecilərin yaranması, bilirsiniz ki, Cənab Prezidentin sərəncamı oldu. Və bu, Azərbaycan ordusunun peşəkarlığın artılması istiqamətində böyük addımdır. Hətta mən sizə deyim ki, elə şərtlər var ki, oradakı cavanların, gənclərin hərbi peşəyə marağını artırması üçün orada bilirsiniz ki, əgər oxusasınız, orada maliyyə şərtləri çox gözəldir. Yəni, bu istiqamətdə böyüklər görür. Artıq biz Naxçıvanda, bir də Bakıda bunların sosial bazasını yaratmışıq bu kollecilərin. Görür ki, böyük maraq var. Mindən çox artıq müraciətlər var ki, bu kollecilərdə oxumaq üçün. Və bu təbəqə hansı ki, belə deyək, texniki təbəqə hansı ki, orduda xidmət edəcək, onlar çox vacibdir. Bu kollecilərin də fəaliyyəti ümumiyyətlə bu istiqamətdə yönəlibdir. Peşəkar, belə deyək, kadrların hazırlaması. Bu çox önəmlidir. Ümumiyyətlə, mən deyim ki, imkanım var təhlil eləmək. Mən 13-cü ildə Müdafiə Naziri təyin almışam. İndi də artıq 10 ildən çox vaxt keçibdir. Möhtərəm Cənab Prezidentin rəhbərliyi ilə Azərbaycan ordusu böyük bir inkişaf yolu keçibdir. Çox peşəkar ordu sayılır. Dünyada onun nüfuzu çox yüksəkdir. Xüsusilə də döyüş təcrübəsi yüksəkdir. Harada gedirsən, hamısı aparıcı dövlətlərdə hamısı maraqlı suallar verirlər. Ancaq mən bir suala həmişə cavab vermişim. Onlar deyirlər ki, sizin qələbəmizin əsas səbəbi nədir? Mən də deyirəm ki, möhtərəm Cənab Prezidentin dəmir iradəsi. Bilirsiniz, indi siz görürsünüz necə ikili standartlar var, necə Azərbaycana qarşı təxribatlar törədirlər, çıxışlar eləyirlər, nə bilim, yığıncaqlar keçirilir, xeyri yoxdur. Bax, bu möhkəm iradə Azərbaycana qarşı bütün təxribatların qarşısını alır. Bəli, həm də ki, ordumuzun da, xalqımızın da qətiyyətini gücləndirir. Və təbii, biz bir daha əmin oluruq ki, yəni dövlət başçısının islahatlar proqramı və onun düzgün prioritetləri müəyyən etməsi həmişə özünü doğruldur. Buyurun, Allah həmin. Elə, Zəhəm Nazir, bu beynəlxalq əməkdaşlıqdan danışdıq. Azərbaycan, yəni beynəlxalq, hərbi sahədə beynəlxalq əməkdaşlıqdan danışdıq. Bildiyimiz kimi, yəni Şuşa bəyannaməsindən sonra, yəni Azərbaycan və Türkiyə hərbi müttəfiq oldular. Və bundan sonra keçirilən hərbi təlimlər, Azərbaycan-Türkiyə hərbi təlimləri, ölkəmizin müdafiə sənayesinin inkişafı, yəni silahlı qüvvələrimizin texniki təchizatına hansı dərəcədə təsir göstərir və onun beynəlxalq nüfuzuna? Bizim hərbi əməkdaşlığımız təbii ki, ilk növbədə biz qardaş Türkiyənin adını çəkirik, Türk silahlı qüvvələrin. Bizim, siz tamamilə düz buyurdunuz ki, Şuşa bəyannaməsi, biz artıq müttəfiqik. Və bizim iki orduların inteqrasiyası yüksək səviyyədədir.
bir təhsildə deyil, bir təlimlər deyil. Bütün sahələrdə. Hətta bizim idarə etmə məntəqələrimiz də bir-biri ilə bağlıdır. Bir-biri ilə bağlıdır və biz birgə fəaliyyət göstəririk. Möhtərəm cənab prezidentin çox məşhur kəlamı var. Bir millət, iki dövlət, bir yumruq. Yəni həm təhsildə, hərbi təhsildə, həm təlimlər, həm kadrların hazırlanması, yəni ki, istiqamət üzrə öbürsü təlim növləri də var. İndi hamısını bu demək var. Həm təcrübə mübadiləsi. Bununla yanaşı bilirsiniz ki, böyük işlər görülür ki, hərbi sənaye sahəsində böyük inteqrasiya var. Bu işlə bizim böyük planlarımız var. Bu yaxınlarda möhtərəm cənab prezident yenə də qərarlar qəbul elədi və ən müasir silah və texnikanın Azərbaycanda da istisalı ya da bir parçasının istisalı təşkil olunacaq. Xüsusi qeyd etmək istəyirəm ki, sevindirici haldır ki, qardaş Türkiyənin hərbi sənayesi çox inkişaf edir, sürətlə. Bir söhbət bir bayraqlardan getmir, akıncılardan getmir. Digər məsələlərdə, xüsusilə də son illər, mən deyim ki, Türkiyənin hərbi sənayesi çox inkişaf edibdir. Və təbii ki, Azərbaycan bundan bəhrələnir və qərar var ki, bu sahədə çox dərin inteqrasiya keçsin. Ona görə də bu istiqamətdə işlər sürətlə həyata keçirilir. Cənab Nazir, son illər ərzində biz hətta görürük ki, Azərbaycanda silahların, sonra hərbi texnologiyanın birincisi nümayişi ilə bağlı, sonra sərgilər keçirilir, konferanslar keçirilir və ildən ilə iştirakçıların sayı artır və sevindirici hal da ondan ibarətdir ki, Azərbaycan istehsalı olan silah növləri də artıq işıq üzü görüb və onları da xarici ölkələrin nümayəndələri çox böyük həvəslə həm diqqətdən keçirlər, həm də onları alırlar bizdən. Və əlbəttə ki, bu prioritetlər sırasında əsas məqamlardan biridir. Yadınıza gəlirsə, ilin əvvəlində cənab prezident yerli televiziya kanallarına verdiyi müsahibələrdə dedi ki, bəs biz yeni dövrə qədəm qoyuruq və bu dövrün yeni prioritetləri var. Mən istərdim bu məsələyə siz bir münasibət bildirəsiniz və bölüşəsiniz ki, söhbət hansı prioritetlərdən gedir və biz nə dərəcədə onların həllinə yaxınıq? Yaxşı sualdır. Təəssüflə olsun ki, görürsünüz ki, dünyada nə baş verir? Günü-gündən vəziyyət gərginləşir. Müharibələr genişlənir. Müharibəyə cəlb olan dövlətlərin sayı artır. Və hər bir dövlət öz təhlükəsini təmin etmək üçün tədbirlər görür. İndi dünyada sursat almaq üçün növbəyə durmaq lazımdır. Bütün dünyada indi təəssüflər olsun ki, hamısı silahlanır. Bilirsiniz, əgər biz müqayisə eləsək 5 il bundan qabaq, indiki vəziyyəti tam fərqli vəziyyətdir. Buna görə artıq biz bu ərəfəyə hazırlıqlı gəlmişik. Bizim imkanımız var ki, azı bir 70% öz imkanlarımızı təmin edək. Bizim məqsədimiz ondan ibarətdir ki, bunu daha yüksək səviyyə qaldıraq. Bu, atıcı silahlardan söhbət gedir. İndi də biz vəzifə qoymuşuq ki, digər mərmilərlə, raketlərlə özümüzü təmin edək. Bu istiqamətdə işlər gedir. Bilirsiniz ki, bu məsələdə biraz məxfi məsələdir, ona görə çox da demək olmaz. Ancaq mən sizə əmin edim ki, cənab prezident hər bir sözün arxasında iş durubdur. Və bu istiqamətdə də böyük işlər gedir. Hətta mən deyim ki, Azərbaycan qarşısında elə vəzifələr qoyubdur ki, sevindirici haldır ki, inşallah biz ona da nail olacaq və ən müasir silah texnika ilə və sursatla özümüzü təmin edəcəyik. Sağ olun. Və qardaş Türkiyənin imkanlarına istifadə edəcəyik və birgə istisal həyata keçirdik. Bəli, mübadilə və əlaqələndirmə işinin güzə səviyyədə olması özü-özünü doğrulur. Buyurun, Ramazan Əlməni, sorunca. Bir məsələ də maraq oldu, cənab nazir. Bu, son dövrlərdə düzdür, bir qədər siyasi tərəfi var bunun məsələnin. Yəni, Ermənistan militarizasiya siyasətini davam elətdirir. Müxtəlif ölkələrdən müxtəlif çaplı silahlar, onların arasında bəzən hücum silahlar da olur. Yəni, buna qarşı ordumuzun hazırlığı yeni dövrü üçün belə deyək. Siz danışdınız yeni dövrə uyğunlaşdırma, amma hər hansı bir həmin silahlara qarşı Azərbaycan tərəfindən, Azərbaycan ordusu tərəfindən hər hansı bir addımların planlaşdırılması deyə görülməsi deməyək, düşünülürmü, yəni belə deyək? Belə deyək. Ümumiyyətlə, hər bir dövlətin ordusu daima hazır vəziyyətdə olmalıdır. Biz bütün, qonşu dövlətlərdə gedən prosesləri izləyirik. Silahlı qüvvələrin inkişafını,
yəni ki, hansı istiqamətdə silahlanmasını, hamısını maraqlanıb öyrənirik. Təbii ki, dost dövlətlərin uğurlarına sevinirik. Kimlə problemlərimiz var, təbii ki, onları daha dərindən öyrənirik. Mən deyim ki, hər bir silahın təbii ki, biz dərindən öyrənirik, onların imkanlarını öyrənirik. Onların bizə olan hansı problem yarada biləcək öyrənirik. Öz taktikamızda, öz belə deyək, quruluşumuzda, ştatımızda bunu hamısını nəzərə alırıq. Bununla yanaşı, mən qeyd eləmək istəyirəm ki, siz cənab prezidentin əgər çıxışını diqqətlə qulaq asdınız, cənab prezident açıq şəkildə dedi, əgər biz görsək ki, təhdid var Azərbaycana, təbii ki, biz tədbirimizi görəcəyik. Və dəfələrlə deyibdi ki, heç bir dövlət, bir dənə Ermənistana aid deyil, heç bir dövlət Azərbaycana ada qorxu gələ bilməz. Heç bir dövlət Azərbaycanla təhdidlə danışa bilməz. Azərbaycan güclü dövlətdir, onun güclü rəhbəri var və güclü ordusu var. Bu ilk şərtdir. Bununla yanaşı tədbirlərimizi görürük. Ali Başkomandan bu məsələni ciddi nəzarətdə saxlayır. Cənab Nazir, faktiki olaraq biz görürük ki, dövlət başçısı və Silahlı Qüvvələrimizin Ali Başkomandanı İqam Əliyevin baxışlarına uyğun olaraq il bə il bizim hərbi büdcəmiz də artır. Və təbii ki, bu məsələ bəzi qüvvələri qorxudur. Digər tərəfdən onlar yersiz olaraq Azərbaycanı militarizasiya siyasətinin aparılmasında ittiham etməyə cəhdlər göstərirlər. Ancaq biz bu bütün yersiz qeyd və ittihamları əlbəttə ki, rədd edirik. Çünki Azərbaycan ola bilsin ki, çox böyük 30 il ərzində kənardan, xaricdən olan təhdidlər də üz-üzə qaldı. Sonra biz işğal dövrünü yaşadıq və siz bilən nəyə görə bu əsassız ittihamlar səslənir? Onların niyyəti nədən ibarətdir? Özü də bilirlər ki, Azərbaycanın heç bir dövlətdə dair nə ərazi iddiası var, nə də bizim heç bir dövlətlə mübahisəli vəziyyətimiz var Ermənistanı çıxmaq şərtində. Nəyə hesablanıb bu PR kampaniyalar? İkili standartlar. Biz elə Azərbaycan müstəqilliyini ikinci dövlətdə edəndən biz o ikili standartlarla qarşılaşırıq. 30 ildir bizim torpaqları işğal eləmişdilər. Nə oldu? Qərarlar qəbul edirdilər, ancaq bu qərarların arxasında heç nə durmurdu. Bizim tərəfdən necə deyirlər, erməni millətinə hansılar ki, buradan köçürdü, bütün şərait yaradıldı. Heç kim onları buradan qovmurdu. Ancaq gördünüz ki, onlar özləri də gedəndə sizlərlə, jurnalistlərlə qarşılaşanda deyirdi ki, heç kim bizi qovmur, sağ-salama çıxıb gedirik bura. Hətta yanacaq da vermişdilər ki, gedin, yemək də verirdilər. Və bura gəldilər, bu xarici Birləşmiş Millətlər Təşkilatından 2 dənə qrup gəlmişdilər. Bəli. Gəldilər, gördülər. Mən axı əməliyyat haqqında deyəndə mən elə-belə demirdim ki, möhtərəm cənab prezident ciddi tapşırıq vermişdi. Biz tədbirimizi gördük. Nə qədər çalışırlarsa, görürsünüz ki, hələ ki, şükür Allah'a hədəflərinə çata bilmirlər. Yığılışırlar, danışırlar, nəsə deyirlər. Ancaq mən dedim, möhtərəm cənab prezidentin möhkəm iradəsi bunun arasını qarşına alır. Bundan yanaşı. Bundan yanaşı. Bilirsiniz, mən burada səsləndirmək istəyirəm, bəzi böyük dövlətlərin maraqları var Qafqazda. Bunlar bu böyük maraqlarını buradakı yaşayan xalqların üzərindən həyata keçirmək istəyirlər. Təbii ki, biz buna imkan verməməliyik. İmkan verməməliyik ki, bunlar burada yenə də, necə deyirlər, gərginlik yaratsınlar. Buradakı yaşayan xalqlar elə də illərlə bu gərginin içində yaşayırlar. Ona görə də çalışmaq lazım ki, sülh olsun və necə deyirlər, inkişaf olsun və bütün Qafqazda yaşayan xalqlar necə deyirlər, firavan içində yaşasınlar. Cənab Nazir, çox sağ olun müsahibəyə görə, çox ətraflı baxışlarınıza görə. Əlbəttə ki, bizim dünyada ölkəmizin nüfuzu durmadan artır, ordumuzun da gücü qat-qat artıq bizi əmin edir ki, biz təhlükəsizliyimizi, sabitliyi qorumaq iqtidarındayıq və bu proseslərdə əlbəttə ki, müttəfiqlər vacib olunur. Amma bir həqiqət var ki, ən etibarlı müttəfiqimiz bizim ordumuzdur. Azərbaycanın özünün milli ordusudur və biz bir günlə fərəhlə 106-cı il dönümünü qeyd edirik ordumuzun və bu münasibətdə bir daha sizi və sizin insanınızda şəxsi heyətə təbrik edirik. Sizə yeni-yeni uğurlar diləyirik və əlbəttə ki, cənab prezidentiniz orduya olan diqqəti tam şəkildə özünü doğruldur və biz bir daha göstəririk ki, Azərbaycan ordusu sabitlik, sülh, əminəmanlıq keşiyində duran vacib bir institutlardan biridir. Çox sağ olun, təşəkkür edirik.